paytaxtda ictimai nəqliyyatda və ticarət obyektlərində cibgirli ilə məşğul olan əvvəllər dəfələrlə məhkum olunan paytaxt sakinləri Zita Zalatəryova və Şevan Bəkirov saxlanılıblar. Həyata keçirilən tədbirlər zamanı onların müxtəlif vaxtlarda 11 nəfərin cibindən pul, mobil telefon və digər qiymətli əşyalar oğurladıqları məlum olub. Qeyd edək ki, Zita cibgirli edəndən sonra əldə etdiyi əşyaları yanında dayanan Şavana ötürülmüş. Sonuncu isə öz növbəsində hadisə yerindən uzaqlaşırmış. Bu iki şəxsin etdiyi cibgirli cinayətlərinin bir neçəsi müşahidə kameraları vasitəsilə də lent alınıb. Onlar ifadələrində cibgirli yolu ilə əldə etdikləri pul kisələrindəki maddi vəsaitləri götürdükdən sonra həmin əşyaların içində olan sənədləri və bankomat kartlarını yandırdıqlarını, mobil telefonları isə paytaxtın müxtəlif nöqtələrində yerləşən mağazalarda satdıqlarını qeyd ediblər. Saxlanılan zaman Zita Zalatəryovanın üzərindən əlavə olaraq bir büküm psixotrop maddə olan metafetamin də aşkar edilib. Keçirilən digər bir əməliyyat zamanı isə əvvəllər dəfələrlə məhkum olunmuş Sumqayıt şəhər sakini Tural Həsənov cibgirli etməkdə şübhəli bilindiyi üçün saxlanılıb. Narkotik elədiyimə görə pulum olmur, narkotik eləmiyor, ağrıyıram, canımda olur, məcbur edir, oradan gedirəm. Qadın sumqasından açıram, götürürəm kaşrokunu, gördüm içində pul var, götürürəm, kaşroku da heç bilmədim yeri, ara gəldi, turluyuram, çıxıb gelir. Əldə edilən kamera görüntülərindən və aparılan əməliyyat tədbirlərindən sonra Tural Həsənovun son bir neçə ay ərzində ictimai nəqliyyatlarda, dayanacaqlarda, 14 nəfərin cibindən, həmçinin əl çantasından pul, bank kartları və sənədlər oğurladığı məlum olub. Qeyd edək ki, aşkar edilən faktlarla bağlı saxlanılan şəxslərin ətraflarında istintaq əməliyyat tədbirləri davam etdirilir. Onların əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi üzrə polis idarə şöbə bölmələrinə, habelə Bakı şəhər baş polis idarəsi və ya 102 zəng mərkəzinə müraciət edə bilərlər. Elvin Güloğlanoğlu, Baku TV.